Qax rayon polis şöbəsinin əməkdaşları rayonda narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin aşkarlanaraq istintaqa təhvil verilməsi istiqamətində növbəti axtarış əməliyyat tədbiri keçirib. Tədbir nəticəsində rayonun Əlibəli kənd sakini Canaşvili Vaxtan Matayeviç şübhəli şəxs qismində saxlanılıb. Hal şahidlərinin iştirakı ilə saxlanılan şəxsin üzərinə baxış keçirilib. Aparılan axtarış zamanı onun üzərindən 3,7 qram narkotik maddə hesab edilən qurudulmuş marihuana aşkar edilərək götürülüb. Vaxtan Canaşvilinin ətrafında aparılan əməliyyat tədbiri nəticəsində məlum olub ki, o narkotik maddəni həmkəndlisi Aslanaşvili Martiko Mikhailovicdən alıb. Narkotik vasitəni satan Martikonun yaşadığı evdə və evin həyətyanı sahəsində axtarış əməliyyat tədbirləri aparılıb. Nəticədə həyətyanı sahədə olan yardımçı tikilidən ümumi çəkisi 450 qram olmaqla 3 ədəd polietilen torbada marihuana, əkin sahəsindən isə agrotexniki qaydada qulluq edilmiş, ümumi çəkisi 1,3 kg olan 14 ədəd narkotik bitki hesab edilən çətənə kolları aşkar edilib. Nəticədə hər iki şəxs saxlanılaraq polis şöbəsinə aparılıb. Faktla bağlı Qax rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırma aparılır. Gülşən Aslanova, Mübariz Məmmədov, Qax.